Mən 2020-ci ildə Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqlardan ciddi heç nə gözləmirəm. Mövcud status quo Azərbaycandan başqa həməyə sərf edir. Bu fikirləri yeni müzbota siyasi şərhçi Əhəd Məmmədli gəlinil Qarabağ probleminin həlli istiqamətində gözləntilərindən danışarkən bildirib. Onun sözlərinə görə Azərbaycan atəşkəs dövrü ərzində hansısa irəliləyiş əldə edibsə, bu da hərbi əməliyyatlar hesabına olub. İstərsə aprel döyüşləri, istərsə də Ağçıvan və Qalağ əməliyyatları olsun, bu savaşlar çubud edib ki, yeganə yol hərbi yoldur. Azərbaycan anti-terror əməliyyatlarına başlamalıdır. Politoloq Qabil Hüseynlinin sözlərinə görə, gələn il danışıqlar beynəlxalq təşkilatların prosesdə münasibətindən daha çox asılı olacaq. Onun fikrincə, BMT mandatı ATIM mis qrupuna verib və 10-cu passiv mövqe tutmaqdadır. Arzu olundandır ki, BMT mis qrupunun fəaliyyətini təftiş etsin və status-koyun dəyişməməsinin səbəbləri öyrənilsin, dinamizm yolları axtarılsın. Ermənistan kimi səs arxalanaraq danışıqlarda özünü qeyri-konstruktiv aparır, deyə Qabil Hüseynli vurğulayıb. Onun qənaətincə gələn il danışıqlarda Rusiya yenə dominantlıq edəcək. Rusiya 5 rayonun qaytarılmasını buna bəzən Lavrov planı deyilir. Hətta keçirmək və Bögə öz-öz ortusunu sulməramlı qüvvələr adı ilə yerləşdirmək səylərini artıracaq. Çox təəccüb ki, həmsədrl ölkələrdən Amerika Birləşmiş Ştatları və Fransa da Rusiyanın danışıqlar prosesində aparıcı olmasına etiraz etmir. Lakin proses 30 ilini başa vurmaqdadır. Konflikt uzunmüddətli tənzimlənə bilməyən böhranlı vəziyyət sırasındadır. Abdul Huseynin sözlərinə görə, məsələ BMT-nin Baş Məclisində və ya Təhlükəsiz Şurasında müzakirə oluna bilər. Çatışmayan cəhət Ermənistanın işğalçı olduğunun qeyd edilməməsidir. Biz sübut etməliyik ki, bu prosesdə qəyyumluq edən üçüncü dövlət iştirak edib. Eyni zamanda, xristian faktorunu deməkdən çəkinməməliyik. Məqsəd müsəlman dünyasının içində anklav yaradılmasıdır. Ekspertin fikrincə, Ermənistanın ucbatından aparılan prosesə danışıq da demək olmur. O, gələn illə lokal hərbi əməliyyatları da istisna etmir və Azərbaycanın ordu quruculuğunda maddi-texniki gücünü artırmaqda davam etdirəcəyini düşünür. Azərbaycanın əlində Ermənistana qarşı tutarlı əsas var və Dağlıq Qarabağ münaqişəsinin həllini məhz ondan başlamaq lazımdır. İkinci növbədə mübahisə predmeti olmayan Azərbaycanın 7 rayonunun işğaldan azad edilməsi məsələsini qaldırmaq lazımdır. Rusiya zabitlərinin ekspert şurasının üzvü Aleksandr Perinciyev belə deyib. Onun sözlərinə görə, hazırda Dağlıq Qarabağla bağlı mübahisəli ərazi terminindən istifadə olunursa, o zaman Ermənistan tərəfinin ətrafdakı 7 rayonu əlində tutması işğaldır və bu faktı əsas kimi istifadə etmək lazımdır. Düzgün yanaşmanı tapmaq vacibdir. Ermənistanın özünün də qəbul etdiyi faktlar irəli sürülməlidir. Söhbət Ermənistanın işğal etdiyi və heç vaxt dağlıq Qarabağın mübahisəli ərazilərinə daxil olmamış Azərbaycanın 7 rayonundan gedir. Birinci vurğulayıb ki, bu problem ətrafında müzakirələr aparılarkən, o dərhal Ermənistan Azərbaycanın bu 7 rayonunu işğalı fakti barədə danışır və onun hər söhbətləri düşünürlər ki, əgər Ermənistan bu torpaqları işğal edibsə, onda çox güman ki, Dağlıq Qarabağda təcavüzə məruz qalır. Bu 7 rayonun Azərbaycanın məxsus olması haqqında Ermənistan tərəfinin imzaladığı həqiqi sənədlər var və onlar çəks şübhəsiz bu torpaqları azad etməlidir. Bundan başlamaq lazımdır. Bütün dünyaya Ermənlərin işğalçı siyasətini ifşa etmək və sonra Qarabağın azad edilməsini tələb etmək lazımdır. Perinciyev əmindir ki, əgər bu istiqamətdə fəaliyyət göstərilsə, 2020-ci ilin 2-ci yarısında Dağlıq Qarabağında işğaldan azad olunmasını gözləmək olar. Sonda isə Aktual TV olaraq bir daha vurğulayaq. Müharibəsiz torpaqlarımızı azad edə bilməyəcəyik. Müharibə olmadan Erməni işğalçılarını yerinə oturtmaq mümkün olmayacaq. Nəhayət, müharibə ona görə lazımdır ki, millət birləşmək təşkilatlanmaq, döyüşmək və qalib olmaq əzmini qaytarsın.